meşhur mugənni Demi Lovato'nun sırpak fotoları yayılıb. Big Az haber verir ki, mugənninin Snapchat profilində yayılan sırpak fotolar izleyicilerin təəccübünə səbəb olub. Amma bir saatdan sonra fotolar silinib. Amma bir çox istifadəçisi fotoları kopyaladığı üçün sosial şəbəkədə paylaşmağa davam edib. Müğənninin komandası fotoları silsə də axının qarşısını ala bilməyib. Məlum olub ki, müğənninin profili hackerlər tərəfindən hücuma məruz qalıb və özəl fotoları paylaşılıb.